Təhsil Naziri Emin Əmrullayev subbakalavrların Ali Məktəbi imtihansız qəbulundan danışıb. Bildirib ki, subbakalavr təhsil alıyı təhsilinə çatanlığının artırsa da keyfiyyətə mənfi təsir edir. Belə ki, bu tələbələrin universitet seçimi məhdud olur. Nazir bu cür qəbulların Ali Təhsil müəssisəsinə uyğun kolleci üzrə aparılmasını təklif edir. Təhsil Naziri kağız imtihanlardan kompüter imtihanlarına keçilməsini də təklif edib. Deyib ki, nazirlik buna hazırdır. Məktəblərdə kompüterlərində sayı gündən günə artır. Eyni zamanda PISA qiymətləndirilməsi təcrübəsindən buraxılış və qəbul imtihanlarına istifadə də mümkün ola bilər. Son dövrdə bir çox orta ixtisas təhsil müəssisələri, ali təhsil müəssisələri nəzdinə verilib. Bizim gördüyümüz bundan ibarətdir ki, yəni tələbə artıq şərt olaraq deyə UNEK kolleca qəbul olursa, öz ali təhsilini məsələn UNEK-də davam etdirə bilsin, yəni Azərbaycan Dövlət İqtisad Universitetində davam etdirə bilsin. O şərtlə ki, universitet onu ali təhsilə buraxa bilir, qiymətlərini yazır və s. və laxır. Yoxsa yəni bu halda müəyyən mənada yəni 4 illik, 6 illik deyə ali təhsildən faktiki olaraq biz danışırıqmı? Amma bu müzakirə olunmalıdır. Kompüter əsaslı imtihan kağızda yazılan sualı kompüter monitoruna çıxartmaq demək deyil. O mahiyyət etibarilə tamamilə kompüter adaptive testing tamamilə yeni bir ölçmə qiymətləndirmə nəzəriyyəsi sayəsində yəqin ki bəşəriyyətin kəşf elədiyi ən vacib innovasiyalardan biridir. Bunu etməyin artıq vaxtı məncə müəyyən mənada çatıb, çünki Azərbaycan bütün testlərdə, bütün beynəlxalq qiymətləndirmələrdə məhz elektron imtihan, artıq kağız imtihanlar nə PISA-da yoxdur, nə TIMSS-də yoxdur, nə PILS-də demək olar olmayacaq. Dövlət İmtihan Mərkəzinin Direktorlar Şurasının sədri Məlik Kəpbaszadə isə bildirib ki, artıq müəyyən imtihanlar kompüter vasitəsilə keçirilir. Elektron imtihanlara keçidlə əlaqədar xüsusi platforma yaradılıb. Kütləvi imtihanlarda bu keçid təkcə kompüterin sinifdə, məktəbdə olması ilə deyil, müvafiq proqramlarda işləməyi bacaran müəllimlərin sayının artırılmasına yönəlməlidir. Vurğulayıb ki, gələn ildən inşası gedən yeni binada imtihanlar kompüterdə keçiriləcək. Bu imtihanlar bir gündə baş tuta bilməyəcək, proses hansısa cədvəl əsasında aparılacaq. 800 iş yeri olan indi bina inşa olunur ki, və orada bizdə daimi olaraq kompüterdə imtihanlar keçiriləcək. Bütün sınaq imtihanları, bütün az həcmli olan imtihanlar, haradakı 1000 nəfər, 1500 nəfər iştirak edir, onlar hamısı kompüterə keçiriləcəkdir. Və yavaş-yavaş bölgələrdə də belə mərkəzlər demək, mövcud olandan sonra biz deyə bilərik ki, kompüter imtihanlarına biz keçə bilərik. 2021-ci ildə 9-cu sinifdə təhsil alanlar arasında oxuyub yaza bilməyən şagirdlərin sayı 38 nəfər olub. Rayonlar üzrə oxumağı və yazmağı bacarmayan 9-cu sinif şagirdlərinin sayı belədir. Cəlilabad 5, Göranboy və Ocar rayonlarının hər birində 4, Füzuli, Masallı və Tərtər rayonlarının hərəsində 3, Lerik və Şəmkir rayonlarında 2, Ağcabədi, Balakən, Beyləqan, Gədəbəy, Kəlbəcər, Kürdəmir, Lənkəran, Oğuz, Salyan, Şirvan, Tovuz və Zaqatala rayonlarının hərəsində 1 nəfər. Dövlət İmtihan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Pasayda jurnalistlərə açıqlamasında bildirib ki, 9-cu sinifdə aşağı nəticə göstərənlərlə bağlı aparılan təhlillər onu deməyə əsas verir ki, nəticəsi olmayan şagirdlər məktəbi çoxdan atan və təhsildən uzaqlaşanlardır. Onların qız və oğlan təxminən eynidir. Burada fərq əsasən göstərilir kənd və şəhər məktəblərinin məzunları arasında. Bu, kənd məktəblərinin məzunlarıdır. Burada da bir məsələ də var ki, onlar buraxılış imtihanında aşağı nəticə əldə edəndən sonra 2-2 misal üçün hər bir fəndən 2 alandan sonra aşağı nəticə göstərəndən sonra 9-cu sinifdən sonra tədrisdən uzaqlaşırlar, təlim prosesindən uzaqlaşırlar.